Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tip xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Xəbərlərə Milik Hikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. İcbari tibbi sığorta ilə böyrəklərinizdəki daşlardan tamamilə ödənişsiz qurtulmaq istəyirsinizsə, o zaman Baku City Hospitalda çalışan uroloq-androloq Milik Hikmət Qiyasova müraciət edin. 050 662 6992 nömrəsi, həkimin nömrəsidir. Zəng edin, yazılın. Keçək xəbərlərimizə. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev icbari tibbi sığortanın büdcəsini 38 milyon 880 min artırıb. Ümid edirik ki, artırılmış büdcə daha çox vətəndaşlara ödənişsiz tibbi xidmət göstərməyə dəstək olacaq. Son mərhələdə aşkar edilmiş xəstəliklərin müalicəsi həm pasiyent üçün fiziki, psixoloji cəhətdən ağır, həm də maddi cəhətdən daha böyük xərclərə səbəb olur. Ona görə də bir sıra xəstəliklərin erkən diaqnozu xeyli sayda enerjiyə, zamana və büdcəmizə xeyirlidir. Bu məqsədlə Təbib Sağlam Həyat, Sağlam Həyat layihəsinə başlayıb. Artıq vətəndaşlar elə öz həyətində müayinədən keçə biləcək. Layihə çərçivəsində 2 ədəd mobil klinik avtomobili, habelə baş verə biləcək təcili və təxirəsalınma salların qarşısının vaxtında alınması məqsədi ilə təcili tibbi yardım briqadası cəlb olunub. İlk dəfə Bakının Suraxanı rayonu Qaraçuxur qəsəbəsi Yeni Günəşli V yaşayış massivində baş tutan tibbi aksiyada vətəndaşlara terapevtik, kardioloji, oftalmoloji, pediatrik, nevroloji, endokrinoloji, immunoloji, radioloji, UZI, laboratoriya və s. tibbi xidmətlər göstərilib. Tibbi aksiya zamanı cəmi bir həyətdə 230 vətəndaşa icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin xidmətlər zərfi çərçivəsi 375 adda tibbi xidmət göstərilib. Sağlam Həyat, Sağlam Həyat layihəsi bundan sonra da davam etdiriləcək. Çox maraqlı bir araşdırma ilə qarşınızdayıq. Məsələ burasındadır ki, alimlərin yeni apardığı tədqiqat əsasında məlum olub ki, sən demə, diabet xəstələri üçün istifadə olunan bəzi dərmanlar insanları siqaretdən uzaqlaşdırırlar. Baxaq görək onlar bu tədqiqatı necə ediblər, hansı məlumatlardan bu qənaətə gəliblər? Siqaretdən ölənlərin sayı 7 milyonu ötür. Buna səbəb tütün istifadəsi nəticəsində yaranan xərçəng, diabet və insult kimi damar xəstəliklərinin inkişafıdır. Dünyada tütün istehlakı azalsa da, hələ də əhalinin çox hissəsi siqaret çəkənlərdir. Alimlərin yeni tədqiqatı göstərib ki, diabet dərmanları tütün asılılığını azaldır. İkinci tip diabet və piylənmə üçün semaglutid müalicəsi xüsusilə reseptin ilk ayında digər ikinci tip diabet dərmanları ilə müqayisədə daha çox tütün istifadəsi ilə bağlı asılılığın azalmasına dəstək olur. Tədqiqat 3 əhali qrupu arasında aparılıb. Birinci qrupda tütün istifadəsi nəticəsində sağlamlıq pozuntusu və ikinci tip diabeti olan şəxslər iştirak edib. İkinci qrup piylənmə və tütün istifadəsi nəticəsində sağlamlıq pozuntusu olan ikinci tip diabet xəstələrindən ibarət olub və tədqiqatın üçüncü qrupunun piylənmə diaqnozu olmayan diabet xəstələri təşkil edib. Qeyd edək ki, araşdırma Annals of Internal Medicine jurnalında dərc olunub. Gənc qızlar, yeniyetmələr öz partnyorları tərəfindən daha çox cinsi, fiziki və psixoloji zorakılığa məruz qalır. Ümumdünya Səhiyyə Təşkilatının açıqlaması dünyada sensasiya yaradıb. Yeniyetmə qızların təxminən 19 milyonu 20 yaşına çatdıqda fiziki və ya cinsi partnyor tərəfindən zorakılığa məruz qalır. Demək olar ki, son bir ildə hər 6 gənc qızdan biri belə zorakılıqla üzləşib. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının The Lancet Child Adolescent Health jurnalında dərc etdiyi yeni araşdırmasında deyilir. Bu tədqiqat 15 yaşından 19 yaşa qədər qızların öz partnyorları tərəfindən intim münasibətlərdə məruz qaldıqları fiziki və ya cinsi zorakılığı təhlil edib. Ümumdünya Səhiyyə Təşkilatının qadınlara qarşı zorakılığın ölçülməsində, səhiyyə sektorunda qarşısının alınması və cavab tədbirlərinin gücləndirilməsi səylərində ölkələri dəstəkləyir. Partnyorun intim zorakılığı bütün dünyada milyonlarla gənc qadın üçün həyəcan verici dərəcədə erkən başlayır. Zorakılığın ciddi və davamlı zərər verə biləcəyini nəzərə alsaq, bunun qarşısının alınması və dəstəyin göstərilməsi ictimai sağlamlıq problemi kimi qəbul edilməlidir deyə Ümumdünya Səhiyyə Təşkilatının Cinsi Reproduktiv Sağlamlıq və Tədqiqatlar Departamenti Komitənin direktoru Dr. Pascal Alotey bildirib.
Dünyada uşaqların psixotrop dərmanlar qəbul etməsi 3% artıb və təəssüflər olsun ki, bir çox mütəxəssislər bundan narahat olsalar da bu barədə geniş araşdırmalar yoxdur. Növbəti xəbərimiz məhz bu barədədir. Kifayət qədər adda budda tədqiqatlar olsa da ümumi mənada geniş miqyaslı bir araşdırma yoxdur ki, nəyə görə son illər 12 yaşından başlamış uşaqlara qədər nəyə görə mütəmadi olaraq bu psixotrop dərmanlara asıllıq artır və uşaqlar artıq antidepressantlarla yuxuya gedir və həmin dərmanlarla yaşayırlar. Bu, əlbəttə ki, gələcəkdə sağlam cəmiyyətin mövcudluğundan danışmağa bizə çox böyük bir şübhə yaradan zəmindir. Gənclər arasında psixotrop dərmanların geniş istifadəsi haqqında perakəndə məlumatlar kifayət qədər olsa da, mövzu ilə bağlı ciddi araşdırma yoxdur. Bu mövzu elə bil bilərəkdən diqqətdən kənarda saxlanılır. Halbuki gənclərin bu dərmanlardan asıllığını gələcəkdə sağlam cəmiyyətin formalaşmağına çox böyük maneə ola bilər. Mütəxəssislər Drug and Therapeutic Bulletin jurnalında bu məsələyə diqqət cəlb etmək üçün bir sıra tədqiqatların nəticələrinə əsaslanaraq məqalə dərc edib. Uşaq və gənclərdə psixi sağlamlıq problemi lərinin əsas müalicəsi kimi geniş yayılmış və getdikcə artan psixotrop dərmanlardan ibarət reseplərdə sedativlər, antidepressantlar, antipsikotiklər və melatonini ehtiva edən bu dərmanlar say çoxluğu təşkil edir. Alimlər hər il psixotrop dərmanlardan qəbul edən gənclərin 3%-dən çox artdığını bildirib. Məqalə müəllifləri qeyd edir ki, uşaqlarda və gənclərdə təyin olunan bu dərmanların sayı durmadan artır və onların daha uzun müddətdə təyin edilməsi tendensiyası çoxalır. Təəssüflər olsun ki, 12-17 yaş arası uşaqlarında bu preparatlardan asılılığı artmaqdadır. Lakin bunun səbəbləri ciddi şəkildə araşdırılmır və belə dərmanların satışı kütləvi hal alır. Bu, çox təhlükəlidir deyə məqalənin müəllifləri həyəcan təbliğini çalır. Həmçinin alimlər son zamanlar melatoninin də kütləvi qəbul edilməsinə diqqət çəkib. Herpes əleyhinə peyvəndlərin insanlarda ağıl geriliyini, yəni demensiyanı, yaddaş pozuntusunu tamamilə aradan qaldırmasa da gecikdirdiyini, gerilədiyini sübut ediblər. Gəlin birlikdə baxaq görək, bu peyvəndlərlə ağlın nə əlaqəsi var? Herpesə qarşı peyvənd demans diaqnozunu gecikdirməyə kömək edə bilər. Bu haqda Nature Medicine jurnalında dərc edilən araşdırmada deyilir. Araşdırmada Oxford Universitetinin alimləri Amerika Birləşmiş Ştatlarında köhnə Zostavax peyvəndi vurulan insanların tibbi qeydlərini daha çox istifadə edilən yeni Shingrix peyvəndi vurulan 100 min insanın qeydləri ilə müqayisə edib. Nəticədə qeyd edilib ki, yeni peyvəndi vurduranlar 6 il ərzində demans diaqnozu olmadan əlavə 164 gün keçirə biləcək. Elm adamlarının sözlərinə görə bunu sübut etmək və əlavə araşdırmalar üçün vaxt lazımdır. Bu, kifayət qədər böyük nəticədir. Amma daha dəqiq sübutlar tibb sahəsi üçün çox vacibdir. Buna görə də tədqiqatları davam etdirəcəyik, deyə tədqiqatın müəllifi Professor Paul Harrison bildirib. Kadrlardan da Çin prezidentinin artıq çəkidən əziyyət çəkdiyi göz önündədir. Lakin artıq bu problem beynəlxalq maştab həddinə çatıb. Məsələ burasındadır ki, bütün dünyada prezidentin arıqlaması üçün dərmanlar axtarılır. Şimali Koreya rəsmiləri ölkə başçısı Kim Chen İnin piylənmə ilə bağlı səhhətində yaranmış problemlərin həlli üçün xaricdən yeni dərmanlar axtarılır. Şimali Koreya lideri Kim Chen İnin kökəldikcə səhhətinin də pisləşdiyi bildirilir. Həkimlər Şimali Koreya liderinin çəkisinin 140 kilonun keçdiyi, buna görə də yüksək qan təzyiqi və diabet kimi xəstəliklərin baş qaldırdığını deyərək həyəcan təbliğini çalıb. Qeyd olunur ki, 2021-ci ildə əhəmiyyətli dərəcədə arıqlayan Kim yenidən kökəlməyə başlayıb və bununla da onun səhhətində ciddi problemlər yaranıb. 2011-ci ildə hakimiyyətə gələn Kimin atası və babasının da ürək problemlərindən dünyasını dəyişdiyi bildirilir. Xatırladaq ki, 2023-cü ilin statistik məlumatlarına əsasən, dünyada 18 yaşından yuxarı 2,5 milyard insan artıq çəkidən əziyyət çəkir. Onlardan 890 milyonu piyləmə, yəni obezlə savaşır. Bu isə 18 yaşdan yuxarı insanların 45%-ni təşkil eləyir. Mütəxəssislər piylənmənin qurbanı olmamaq üçün gün ərzində 10 min piyada addım atmaq, un və şəkər məmulatlarını minimuma indirmək, gün ərzində 2 litr su içməyə məsləhət görür.
Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Daha çox maraqlı və faydalı tibb xəbəri üçün isə sağlamolun.az saytına daxil olmağı unutmayın. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.